Fövqəladə Hallar Nazirliyinə Abşeron rayonunun Novxanı kəndində yerləşən oteldə yanğın olması barədə məlumat daxil olub. Qafqaz İnfo Nazirliyə istinadən xəbər verir ki, daxil olan məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin bölmələri, eləcə də Sumqayıt Regional Mərkəzinin xilas etmə qüvvələri təcili çağırışla yanğın olan əraziyə gəlib. Hazırda yanğının söndürülməsi istiqamətində işlər aparılır. Xəsarət alan və ya ölüm faktı ilə bağlı heç bir məlumat yoxdur. İctimaiyyətə bu barədə əlavə məlumatlar veriləcəkdir.